Azərbaycanda fəaliyyət göstərən bir neçə şirkət vətəndaşlar tərəfindən boykot olunur. Buna səbəb həmin şirkətlərin Ermən diasporasının təzqi ilə Azərbaycan dəstəksiz sualını silməsidir. Məsələ ilə bağlı iqtisasi natiq Cəfəli Kanalovsə deyib ki, vətəndaşlar müxtəlif etiraz vasitələri ilə həmin şirkətlərə etirazlarını bildirməlidirlər. Ümumilikdə Azərbaycan cəmiyyətinin indiki durumda bir çox məsellərə həssas yanaşılması, yanaşması anlaşılandır. Çünki hücum əməliyyatı gedir, torpaqlarımızın işğaldan azad olunması əməliyyatı gedir. Ə, ordumuz ciddi uğurlar əldə edir. Ə, şəhidlərimiz də var, müqəddəs şəhidlərimiz də var, amma torpaqlarımızı işğaldan azad edirik və belə bir həssas döyəm yaşayırıq və istənilən ə, beynəlxalq media dolsun, böyük şirkətlərdən olsun, hansısa bir addımın atılması cəmiyyətdə haqlı olaraq narazılığa səbəb olur. Amma bu nar, bu narazçılığın, bu etirazın müxtəlif formaları var. Yəni baykotun olunması, baykotun hansısa bir qərarə bağlanması öncədən müxtəlif hesablanmalara əsaslanmalıdır ki, biz bu addımı atsaq kim ziyan görəcək, belə halda nə qədər ziyan görəcək. McDonald's böyük bir şəbəkədir, dünya şəbəkəsidir. 145 ölkədə səfərləmirəmizə fəaliyyət göstərir. 10 milyardlarla dollarlıq dövriyyəsi var. Yəni Azərbaycan da bu şirkətin boykot olunması onun maddi vəziyyətinə bir təsir göstərəcərmi? Xeyr, heç bir təsir göstərməyəcək. Amma ə, digər tərəfdən də səhv eləmirəmsə 17 ə, ə, Azərbaycan arasında 17 şəbəkə restoranları var, fast food restoranları var ə, və mindən yuxarı insan bu sahədə çalışır və özünün istifadə etdiyi məhsulların bir təqribən yarısı, ən azı yarısı Azərbaycan fermerlərindən alınır. Yəni Azərbaycan istehsalçılarından alır. Bunları da nəzərə alsaq, Azərbaycanda həm iş yeriy yaradır, həm fermerlərlə müəyyən əməkdaşlıq eləyib onlar pul qazanırlar. Yəni bu nöqtəyə nəzərdən baxanda bu boykotun Azərbaycan vətəndaşlarına ziyan vurması ehtimalı daha yüksək görünür. Ona görə də total boykotdansa müxtəlif etiraz formalarının həyata keçirilməsi ə anlaşılandır və doğru olardı. Düz, mən bir də təkrar edirəm. Əsas döənəmdir. Hamımıza bu ə, məsələlər pis təsir eləyir. Amma nə eləmək olardı? E, McDonald's-in baş ofisinə Azərbaycanlılar tərəfindən kütləvi məktublar yazıla bilərdi, etiraz məktubları yazıla bilərdi. McDonald's-in Azərbaycanda fəaliyyət göstərən şöbələrinə gənclər özlərilərində ingiliscə Qara Bağ Azərbaycandır şüarı yazılmış ə, trişörtlərlə, maykalarla gedib oturub, əyləşib orda ə sifariş verə bilərdilər və bunun şəklinini, videosunu çəkib paylaşmaq olardı. Yəni daha kreativ və daha qalıcı və dünya mediasına təsir edəcək amillər şəklində bu etirazı göstərmək lazımdır. Mən boykotun nəyə görə həm də əleyhinəyəm? Çünki tək Azərbaycan vətəndaşlarına vurduğu ziyanı bir kənara qoysaq, biz qələbə ilə inşallah müharibəni başa çatdırdıqdan sonra öz vəsaitimiz hesabına Bu Azərbaycanın işğaldan azad olmuş ərazilərinin bərpa edilməsi, orada yeni infrastrukturun qurulması, iqtisadi fəaliyyət göstərilməsi, iş yerlərinin yaradılması çox çətin olacaq. Bizə nə lazım olacaq? Xarici investor. Böyük xarici investorlar lazım olacaq, böyük maliyyə mərkəzləri ilə işləmək lazım olacaq. Bu tipli aksiyalar böyük biznesi qorxudur. Əslində böyük biznesin dünyadakı biznes şəbəkələrinin ə bir, bir siyasi dərdi yoxdur. Onun müştəri dərdi var, onun qazanc dərdi var. Və biz hər hansı bir formada onlara bu tipləyə etiraz, yəni boykotla, ümumiyyətlə ölkədən çıxarılmaqla bağlı etiraz bildirsək, gələcəkdə Azərbaycanə investorların cəlb olunmasında ciddi problemlər olacaq. Yəni bu tərəfindən də düşünmək lazımdır. Yenə təkrarlayram, emosional fonu anlıyıram, etirazları anlıyıram, hətta etirazların müxtəlif formalarını dəstəkləyirəm, amma bir e, addım atmamışdan öncə ən azı bunun 2-3 addım öncəsini fikirləşmək lazımdır və mənə elə gəlir ki, xarici şirkətlərə müxtəlif etiraz formalarının bildirilməsi doğrudur, amma boykot məsələsi e, kifayət qədər qeyri-effektiv, hətta Azərbaycanın bu gününə və gələcəyinə ziyan vura biləcək bir addım ola bilər.